Vaginizm qadınlarda baş verən cinsi əlaqəyə girə bilmə qorxusudur. Bəzən biz bu problemə toy gecəsi qorxusu da deyirik. Vaginizm problemi olan qadınlar sevil ailə həyatı olduqlarına baxmayaraq, cinsi əlaqə vaxtı ağlama, tərləmə, soyuq tər basma halları ilə öz partnyorlarını itələyib cinsi əlaqəyə girə bilmirlər. Bəzən pasiyentlər zaman keçdikcə bu problemin həll olunacağını düşünürlər, lakin keçən zaman onların həll etmə işləyir, əksinə gedir. Keçən zaman müddətində cütlüklər arasında anlaşılmamazlıq və hətta uzun müddət, daha uzun müddət boşanma hallarına qədər gətirib çıxarda bilir. Qadınlarda özgüvənsizlik, özünə inamsızlıq, depresiya halları yaradır. Bəzən hətta xəstələr özünə qəsd şəklində düşünürlər, fikirləşirlər, etmək şəklində düşünürlər. Belə pasiyentlərimizdən biri də qarşımızda oturan xanımdır. O öz keçirdiyi bu vəziyyətlə bağlı vaginizm pasiyent xəstələrini məlumatlandırmaq istəyir. Bir də onu dinləməyi tövsiyə edirəm sizə. Mən 3 il bundan öncə ailə həyatı qurdum. İlk gündən ailəmdə söz-söhbətlər olmağa başladı, problemlərim yarandı. Yəni, yoldaşımla cinsi əlaqəyə girə bilmirdim. Məndə cinsi əlaqə zamanı həddindən artıq qorxu, həyəcan, yoldaşımı itələyirdim, ayaqlarımı sıxırdım, hətta öləcəkmişim kimi hiss eləyirdim. Xoşbəxtliyimi unutmuşdum, özümü heç kim hesab edirdim, yəni qadınlığımı unutmuşdum. Nə qədər psixoloqlar, nə qədər ginekoloqlar yanına getsək də müalicə edən olmadı. Yoldaşım axırda Facebook sosial şəbəkəsindən Ülviyə Qudurətova adlı bir həkimi tapdı və ona zəng elədik. Sözsüz ki, Ülviyə xanım mənim sonuncu ümid yerim idi, çünki inanmırdım hansısa bir həkim bu xəstəliyi sağaldar. Ülviyə xanımla danışdıq və onunla görüşdük. Gözəl davranışı ilə, müalicə metodu ilə 3 ildə çəkdiyim əziyyəti 3 günə sağaltdı. Yəni, mən sağalanda heç inanmırdım, yəni şok olmuşduq hamımız. Yoldaşım da, mən də inanmırdıq sağalacağıma. Yəni, böyük bir şok yaşadıq. 3 günə, yəni mən 3 il boyunca əziyyət çəkmişəm. 3 günə məni sağaltdı Ülviyə xanım. Yəni, ömür boyu ona minnətdaram. Onun sayəsində ailəm indi çox xoşbəxtdir. Körpəmin heysini hiss edəcəm. Yəni, vaginizm xəstələri, heç vaxt əlinizi, ümidinizi üzməyin. Ülviyə xanım 3 günə bu xəstəliyi müalicə edir. Yəni, həqiqətən də mən 3 ildə çəkdiyim əziyyətləri 3 günə geridə qoydum. Yəni, o xəstəlik artıq məndən bir dəfəlik gedib, heç köhnə problemlərim o xəstəlikdən heç əsər əlaməsi qalmayıb. Yəni, yadımdan çıxıb. Vaginizm xəstələri, əlinizi üzməyin, xoşbəxt olmağa bir addımınız qalıb. Vaginizm bir dərddirsə, əziz xanımlar, ondan utanmaq, bu problemi uzatmaq daha böyük ağır fəsadlara gətirib çıxarda bilər.